Bu dəfə bilirsiniz, hara gedirəm. Təbii ki, bilmirsiniz. Amma biletleri aviasales.az'dan almışam. Aviasales az, bilet satmır. Ən ucuz bileti tapır. Cak, sağa dağılım. Gəl görək. Salam herkəsə, mən Fəxri Əsədov və yeni videomuza xoş gəldiniz. Bildiyiniz kimi bir çox Vaz modellərini çəkmişdi, Jiguliler çəkmişdi. Amma bugünkü videomuzda yaşı 30'dan yuxarı olanlar ekrana biraz da yaxın əyləşsin. Bugünləri sizlər üçün 90'cı illərin Vaz 2103 modelini təqdim edirik. Vaz 2103 1972-1984-cü illər aralığında istehsal olunan bir avtomobil. Sovet dönemində istehsal olunmuş bir Jiguli və Azərbaycanlılar tərəfindən, yəni çox sevilən modellərdən biri. Yəni əsasən 01, 011, 03, 06 və son dövrlərdə 07'dir. Niva demirəm də, Niva artıq sayılmır, belə deyərdim. Nədənsə retro avtomobil həvəskarları əsasən Vaz 2103 modelinə üstünlük verir. Əslində qatılıram onlardan, çünki bu avtomobilimiz çox maraqlı bir avtomobildir və avtomobilimiz 90'cı illərdə Vaz 2103, nə bilim, 01 sürənlər nə formada avtomobil sürürdüsə, hansı stildə avtomobil yığırdısa, həmin bu avtomobilimiz də həmin stildə yığılan bir avtomobildir. İrəliləyən dəqiqələrdə detal-detal hər birini incəliyib sizə göstərəcəyik. Avtomobilimiz 1973-cü il istehsalıdır. Yəni 72-də istehsala başlayan bir Vaz 2103 modeli, 73-də həmin bu avtomobilimizdir. Yəni ilk çıxan Vaz 2103-lərdəndir. Və onu da nəzərinizə çatdırım ki, 90'lar deyirik falan filan və deyə bilərsiniz ki, 90'ların vazlarında, jügüllərində Melber olurdu, nə bilim, belə təkər olurdu, belə bir şeylər olurdu. Bu avtomobil 90'ların əvvəlinə əsasən aid olan bir stildə yığılıb və gördüyünüz kimi avtomobilimizin diskləri, təkəri falan hamısı stok formadadır, stok vəziyyətindədir. İndi istəyirəm avtomobilimizi detallı bir formada incələyək sizlər üçün ki, avtomobilimizdə nələr var, nələr yox, 90'cı illərdə avtomobilə nə əlavələr olunurdu və dediyimiz 90'cı illərin stili yaranırdı. Və təbii ki, belə bir avtomobil çəkirik, ona görə də istədik ki, bu avtomobili çəkmək üçün xüsusi bir yer olsun. Həmin xüsusi yer isə İçəri şəhərdir. Yəni gördüyünüz kimi İçəri şəhərdə 90'cı illəri az da olsa yaşatmağa çalışırıq. Deməli, avtomobilimizin ön hissəsinə ilk növbədə nəzər saldıqda faramızın içində sarı bir başlıq var ki, hansı ki lampanın üzərinə taxılıb. O vaxt buna soska deyirdilər, belə desə, belə deyim, mədəni formada da olsa, yəni elə bir şey deyirdilər. Bunun bildiyim qədərilə sonradan göy rəngi də çıxdı, qısanın əvəzi qoyurdular, amma əsas belə deyim də, başlanğıc olaraq bu sarı qapaqlardan istifadə ediblər və bizim ən əsas məsələ avtomobilimizin ön tərəfinə baxanda ilk növbədə bizim gözümüzə bu Hella Rally 2000-lər girir. O vaxtların çox məşhur, çox belə deyim, əsas vid verən bir detalı idi ki, avtomobillərdə istifadə olunurdu və hal-hazırda gördüyünüz bunlar standartda belə desək duman əleyhinə olan işıqlardır, amma hal-hazırda cover var üzərində. Coverları da istəyirəm sizə, sizin üçün çıxardım və altından o gözəl sarı rəngdə olan duman əleyhinə işıqlarımızı görəsiniz. Bunu atım gəlirəm. Avtomobilimizin diskləri haqqında sizə məlumat vermək istəyirəm. Deyə bilərsiniz ki, qardaş, standart diskdir də, Kama 205 standart diskdir, bunun haqqında nə danışırsan? Bunun haqqında onu danışa bilərim ki, xrom kalpaklar, yəni o vaxtki illərdə çox, yəni əsasən deməli ki, bütün avtomobillərdə olurdu, bütün vazlarda olurdu və son illərdə də vaz həvəsi insanlarda daha çox
formalaşıb deyən, yəni restorasiya işləri daha çox getdiyinə görə hal-hazırda gördüyünüz bu xrom kalpaqlar da tapılmır və biri də məlumat verim sizə ki, avtomobilimizin misal üçün də 03-lər, 06-lar şəhərdə gördük ki, təkərin üzərində ağ belə palası atırlar, kant atırlar. Həmin kant isə heç vaxt olmayıb, maraqlandım, soruşdum. Zimdə falan, yəni Volqada falan olub-olmayıb onu deyə bilmərik, amma Jiqulidə heç vaxt zavoddan ağ palası olmayıb. Onu da yəqin ki, retro stil qaçsın deyə avtomobilə ona görə vurublar. Amma bu avtomobil sırf zavod formada yığıldığını öyrəyin. 90-cı illər üçün yığıldığını öyrə, zavoda uyğun formada tamamilə hər bir işi görülmüşdür. Hellalar öz yerindədir. Avtomobilə çox gözəl görüntü qatır. Və amma bu hər gözəlin bir eybi də deməzdim. Yəni, gözəllik qurban tələb edir və burada olan qurban isə bizim mühərrikxanamızdır. Bu videomuzda avtomobilimizin mühərrikxanasını sizə göstərə bilməyəcəyik. Səbəb isə kapotu açmaq üçün bunları boşaldıb aşağı əymək lazımdır ki, kapot rahatlıqla açılsın. Yoxsa əks təqdirdə kapot dəyir işıqlara falan, aləm dəyir bir-birinə. Belə deyim ki, avtomobilimizin yan tərəfinə gəldiyi də isə VAZ 21-01, 011, 06-lar arasında, 03 arasında 03, VAZ 21-03 ən çox gözə girəndir. Nəyə görə? Mən belə deyərdim ki, avtomobilimizdə olan xrom detallar daha çoxdur və bu xrom detalları əsasən avtomobilimizin yan tərəfində biz görə bilirik. Avtomobilimizin şüşə silənləridir. Şüşə silənlər gördüyünüz kimi xrom formadadır və avtomobilimizin yan tərəfinə gəldiyi də isə avtomobilimizin gördüyünüz kimi yan tərəfi ilə olan standart xrom kantlar və bundan əlavə də kloların yanında olan əynəm xromlar. 2021-ci il tarixində gördüyünüz bax bu xromlar falan hamısı necə deyərlər muzeyə qoyulası vəziyyətdədir. Çünki hal-hazırda dursaz VAZ 21-03 restorasiyası eləyim, bu xromların heç birini tapa bilməyəcəksiniz. Yəni, hətta güzgümüzün xrom olması belə avtomobilimizə ayrı bir özəllik qatır. Yəni, uzun sözün qısası onu demək istəyirəm ki, avtomobilimizin çox maraqlı bir rəngi var. Tünd göy. Yəni, avtomobili nə bilim açıq göy, nə bilim qırmızı, sarı fason rəngdə də eləmiyorlardı. Yəni, 2021-ci ildə istədiyimiz rəngdə avtomobili rəngləttirə bilərik, amma avtomobilin sahibi avtomobili sırf o dövrlərdə, yəni zavoddan çıxmış rənginə gətirib çıxardıb. Yəni avtomobil təbii ki rənglənib, amma zavoddan çıxdığı rənglə birlikdə rənglənib. Onun görə də bu xromlar avtomobilin üzərində daha çox gözə çarpır. Avtomobilimiz ağ olsaydı, nə bilim, sarı olsaydı, qırmızı, yəni açıq bir rənglər olsaydı, xromlar o qədər də gözə çarpmayacaqdı. Bundan əlavə hal-hazırda VAZ 21-03 yığanların yaralı yerlərindən biri də gördüyünüz dəmirdən olan setkadır ki, bu da tapmaq çox çətindir. Amma avtomobilimizin üzərində olan gördüyünüz kimi demək olar ki, ideal vəziyyətdədir. İstəyirəm yavaş-yavaş arxa hissəyə keçək. Bir çox insanlar avtomobilə öndən baxanda VAZ 21-06-ya bənzətsə də əslində bu 03-dür. 03-ün isə əsas fərqlənən cəhəti isə onun arxa paneldir. Düzdür, ön panel də fərqlidir, qabaq setka da fərqlidir falan, onlar öz yerində. Amma yəni, bir növ 06-nı xatırladır, amma arxaya baxanda isə tamamilə bilirik ki, bu VAZ 21-03-dür. Arxada bizim xrom... Düşdü. Gördüyünüz ki, bizim arxada Jiquli loqomuz və yan tərəfdə, ön tərəfdə olduğu kimi xrom detallar, xrom işləmələr arxada da var və VAZ 21-03-ün ən nadir detallarından biri də onun ön və arxa bamperlərdir. Əslində, belə ümumi götürsək, ideal vəziyyətdə arxa stopunu tapmaq belə çox çətin məsələdir. Yəni, nə haqqında danışıram, bilin ki, tapılmayan bir şeylərdir, belə deyim qısacası. Və istəyirəm bagajımızı açaq. Bagaj isə burada artıq texnologiya danışır. Bagajımız belə formada açılır və bagajımızın da içi tərtəmizdir avtomobilimizin özü kimi və burada rahatlıqla əmsi də bayaq buradaydı. Əmsi də bayaq buradaydı. Özün şəxsən çağırdım ki, bir ekspert kimi avtomobilə baxıb rəy bildirsin və bundan əlavə də bagajı da açıb göstərdim ki, özün bax, özün qiymət verir. Və əmsinin dediyini də sizə deyim ki, deyir, standartda 3 mən yerləşərəm, amma belə deyim, pandemiya olmasaydı, ara məsafəsi saxlamadan 4 nəfər bura rahatlıqla yerləşə bilər. Yəni, onu özü çatdırdı, öz dediyini deyirəm sizə. Yaxşıdır, ara məsafəsinin əmsi həmişə qoruyur. Bagajımızı bağlayaq və hər şey dediyi, bəzi detallarımız qaldı. Komfort. Komfort 51. Bunun mənasını açığı mən də bilmirəm, yalan deyim, amma o vaxtlarda və 2000-lərin əvvəlində gözümlə mən artıq görməyə başladım ki, VAZ avtomobillərinə bu komfortu vururlar, qardaş. Bunun ağı da olur, nə bilim, 01 olurdu, 06-sı olurdu və s. Avtomobilimizin xarici görünüşünə bağlı bütün məlumatlar demək olar ki, sizə verdi. İndi keçək interiyerə, interiyerlə bağlı sizə biraz. Məlumatlandırım və keçək sürüş testimizə görək bu
1,5 litre həcmində olan Vaz 2103 necə gedir? Bir dənə maraqlı detal var, onu sizə demək istəyirəm. Gəl. Avtomobilin sahibindən soruşdum. Avtomobilə belə deyim, baxış keçirəndə burada bax belə bir şey gördüm. ZAG 8116. Dedim bunun mənası nədir falan filan. Avtomobilin sahibinin dediyinə görə avtomobil zavoddan çıxanda, yəni o vaxt SSR dövründə bu Azərbaycan nömrələri vurulurdu. Yəni ZAG, NM, AG, AG, ZNM belə nömrələr vurulurdu və bunu o vaxt bamperin üzərinə döydürüblər ki, o vaxtlar belə avtomobilimizin ön, arxa bamperlər falan tez-tez oğurlandığına görə birdən bazarda kimsə görər, misal üçün bu buferi almaq istəyər, baxar görər ki, burada nömrə var, deməli bu oğurluq maldır. Yəni ona kimi fikirləşiblər. Maraqlı bir detaldır. Sizlə də bölüşmək mənə xoş oldu. Hal-hazırda Vaz 2103-ün interyerində yerləşmişik. Gördüyünüz kimi artıq Ağşəhərə gəlib çıxdıq. Burada avtomobilimizi həm sürə biləcək rahatlıqla, həm də ekstrem interyer haqqında ilk növbədə sizə məlumatlar verim. Avtomobilə əyləşən kimi biz burada Fiat rulumuzu görürük. Amma bu Fiat rul bildiyimiz standart, yəni bu Fiat rullardan deyil. Bu elə 90-cı illərdə avtomobillərə, yəni Jiqulilərə Fiat rullar qoyulurdu və çox bahalı, nadir belə deyim, rullardan idi. Bu avtomobilimizin də sükanı gördüyünüz kimi həmin Fiat ruldandır və mebeldir. Və bir dənə bunun burada fişkası nəyi var ki, arxadan bağlanıb bunlar. Bunları açandan sonra bu ekran çıxır, bu hissənin dəmiri çölə çıxmış olur. Yəni bir növ nardi rula oxşur belə deyim, belə bir formada da, amma avtomobilin sahibi həmin krişkasını da taxıb üstündəki tam mebel görüntüsü alsın. Bundan əlavə avtomobilimizin oturacaqlarında gördüyünüz bu loşka dediyimiz, loşka dedikləri başlıqdır. Çünki o illərdə olan avtomobillərdə gördüyünüz kimi avtomobilin öz zavod oturacağında baş qoyan yoxdur. Yəni başımızı sökmək bir şey yoxdur. Ona görə bu loşkalar çıxdı və bu loşkalar çıxan kimi də dəbə mindi. Günü bugün belə orijinal loşkanı tapmaq çox çətin məsələdir. Bunun yəni Tayvanı falan olmur, amma kimsə hansısa dərzi tikər tikməz, o şey yalan məsələdir. Amma avtomobilimizin üzərində olan loşkalar isə orijinal o vaxtdan qalmış loşkalardır və ideal vəziyyətdədir. Ümumi avtomobilimizin salonu ilə bağlı məlumat verəsi olsam, avtomobilimizin gördüyünüz abifqaları, oturacaqları, yerində olan kavraliti, xalçası hamısı orijinaldır. Heç biri yəni yenidən üzlənməyib, heç bir şey olmayıb. Yəni o vaxtdan qorunub, saxlanılıb və hətta bəzi yerlərində arxa hissədə, misal üçün əsasən, gün vurduğuna yeri o hissələrdə də yüngül biz orada solmalar görə bilirik. Ön tərəfə gəldikdə isə, yəni ümumi şti falan göstərəsi olsaq, bizim dərhal demək olar ki, gözümüzə bu kompas girir. Bu kompas, yəni hal-hazırda heç tapılmır, orijinalı heç tapılmır demək olar ki və çox baha qiymətlərdədir əgər tapılsa da. Bu avtomobilimizdə olan kompasda, yəni görürsünüz, əl vurmağa belə qorxuram, çox ideal vəziyyətdədir, orijinal kompasdır. Yəni bu aşağıda olan termometr belə, yəni tez-tez burdan qırılıb eləyə bilir. Yəni çox incə bir şeydir və qoruyub saxlamaq lazımdır həqiqətən. Kompasımız öz yerində, yəni 90-cı illərdə bax bu detallar əlavə olunurdu avtomobilimizə və 90-cı illərin stili yarandı beləliklə. Bundan əlavə Vaz 2103 olduğuna görə bizim yandıranımız, gördüyünüz kimi alışqan yerimiz burdadır və avtomobilimizdə gördüyünüz kimi avarenni, yəni yoxdur. Qəza işığı yoxdur, yəni zavaddan o yoxdur və burada bizim magnetofon o vaxt təbii ki olmadığı üçün radiomuz var. Belə-belə özümüz dəyişə bilirik. Və amma burada pionerin pultunu görə bilərsiniz. Pioneri isə aşağı hissədə gizlədiblər. Canlar yəqin ki onu çəkib. Amma bu avtomobildə nə mənə maraqlı gəldi? Gördüyünüz kimi sükanın arxasında bizdə burada rıçaq yoxdur. Vaz 21 06'da, 07'də falan hamısında rıçaq var. Bu təbii ki, əgər olardısa, avtomobilimizin şüşə silənlərinin suyu üçün olan burada rıçaq idi. Amma o Vaz 21-03'də artıq ayaqdadır. Amma onu da avtomobilimizdə ləğv edib burada bir knopka qoyublar. Onun vasitəsilə basanda ora şişəyə su vurur. Yəni belə-belə incə detallar var avtomobilimizdə. İstəyirəm yavaş-yavaş başlayaq. Sürüş testimizə, sürüş testimiz deyəndə ki, yəni o candar 200 gedirik səbəti deyil, sadəcə çəkir isə bir kruqda sürmək lazımdır. Amma i o da. Hə, oturan kimi i o da, bir də bu material olmalıdır da candar. Qayıdırsan, hə, magnetofon xodunu aldım. Bir də bax, bizdə 06 olub da bir neçə dənə. Həmişə burada çat olub. Hə, o çat heç də, burada tərtəmizdir. Bax,
Bunu açanda qəribə bir dənə purjun səsi gəlir. Görün bunu da gələcək. Var, var, var. Var. Gözlə. Ya o səs udulmaz səsdir və heç bir şeyi tapa bilmərsən. Avtomobilimizin kəməri də köhnə stildə olan kəmərdir. Bir dənə quruluşuna baxın. Və burada da belə bir taxtıq bu. Skors başlığımızda özüddə yəni. Avtomobilimiz 1,5 litr həcmində olan mühərriklə təchiz olunub. 75 at gücü var və VAZ-2103 mühərrikidir. Yəni onu da nəzərdə çatdırıb. Və 4 irəli transmissiyamız var. Bu səs olmalıdır da, Jiguli səsi. O vaxt sürüblər canla. O beləncinə o gəliblər beləncinə nə misal üçün da. O misal üçün bir dənə burdan belə gəldi. O belə video var, bir dənə. Va belə sürüşlər olub canla. Video var, nə vaxtı? O hansı kinodadır mən bilən, kinodan fraqment. Hə Bakıdır, amma fraqmentdir. Baxanda sürüşlər olub belə 90-cı illərdə. Burası o vaxtda Jiguli idi deyəsən elə polis maşını. Gəlib belə bir riski burdan döndü. Misal üçün də indi nümunə olaraq göstərdi. Amortisasiya sistemi hamısı Purjun amortisator. Yəni resor yoxdur avtomobildə. Resor Volga'da olub. Normal sürüşdə olub. Bunu da bax bu nə ki? Ha, suludur. Tormuz nədir? Tormuz da qəşəngdir. Amma hop. Nədir? Tormuzlarımız ön hissə bildiyimiz disk olan əyləcidir, arxa hissəmiz isə barabandır. Və Jiguli-lərə xas bir dərdə məsələ var ki, məsələn Rusnoy dart düz gedir, Rusnoy dart maşın harası axacaq? Ya sola dartır, ya sağa dartır. Hə, VAZ-2103-ümüzü də çox incitmək istəmirik. Qəşəng gedir, maraqlıdır. Amma diridir canlar. Sürdüyüm VAZ-lardan diridir. Maşallah. Bunu saxla. Bunu saxla. Saxla, nə bilim, nəvən üçün, oğlu üçün. Bəli millət, videomuz bu qədər idi. Videomuz zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Çox babat nə olmuşdur. Hər videonun sonunda nəsə söz deməliyəm. Deməliyəm, nə qədər.